Ailəmə çəkə bilər ki, ona görə mən özümdən qorxmuram. Mən evimdəkilərini qorxuram, evlatlarımdan qorxuram ki, onların gələcəyi var. Mən ona görə mən malikanə istəyirəm ki, məndə deyil. Kanalımıza müraciət edən qlobu sakini Rasim Bağırov bildirir ki, yüksək gərginliyə düşdüyü üçün ona birinci qrup əlillik verilib. Hazırda isə Rasim hepatit xəstəsidir və xəstəliyinin ailəsinə keçə bilmək riski var. Müalicəsinə isə 7000 manata yaxın pul lazımdır. Lakin bu pulu qarşılamağa onun maddi durumu əl vermir. Vətəndaş kanalımız vasitəsilə xeyirxah və mərhəmətli şəxslərdən kömək istəyir. Məndə cepasi çıxdığına görə cepasi həkimlər yoxladı, sağ olsunlar. Cepasisə görə mən müalicə istəyirəm. Qaraciyərimə görə məhv olmasın da. Onu da haradasa 5-6 min uzun 5-6 min dəyərindədir xərci var. Məndə də elə bir maddi durum olmadı ona görə dəstək istəyirəm. Yüksək gərginliyə düşdüm, tramp aldım. 50'lik verdiler birinci grup dereceler, ellerim bel oldu ona göre sağ olsunlar. 2018'de yüksek gerginliğe düştüm de. Şömrədə şöhrət doktoru var, çok teşekkür ederim. Benim kollarımı saxladı üstümdə, uşaqlarıma keçə bilər, məsələn də ailəmə keçə bilər ki, ona görə mən özümdən qorxmuram. Mənim evimdəkilərini qorxuram, evlatlarımdan qorxuram ki, onların gələcəyi var. Ona görə mən malikanə istəyirəm ki, məndə deyil. Həkim təqribən dedi 6-7 min dəyərində elə bir pul tutur. Burası məndə elə bir o sunma yoxdur, o məqləf yoxdur ki, mən özüm malicə edeyim. Belə sağ olsunlar, verirlər, dövlət tərəfdən dəbə dərmanımı verir. Hal-hazırda qaynımcı ilə yaşayıram. İki övladı olduğuna görə mən onların övladını yaşayıram. İki övladı olduğuna görə mən onların övladından qorxuram. Hal-hazırda ki, yol xabilərdə bu elə bir cepasiz elə bir dişində onun malicəsi olunmasa yolxuma gələ bilər. Gələcək uşaqlara ziyanlıq verə bilər. Tutam bu Azərbaycan dəyərli xalqımdan, imkanı qardaşlarımdan mən yardım istəyirəm ki, mənə dəstək olsunlar ki, mən bu cepasizdən canımı qurtarım.